Rakkase Oksana Rasulova'dan haber var. Big Az haber verir ki aktrisanın yeni sevgi romanı filminin tanıtım posteri yayımlanır. O yine de öpüşme görüntüsü ile gündeme gelip. Belə ki filmde hem de başrolü ifa eden Oksana tərəf müqabili Şəhriyar Əbülovla öpüşür. Hatırladık ki, Oksana keçmiş reper əri Elşad Xose ile rol aldığı Mələyin Öpüşü filmində de öpüşmə səhnəsi ilə səs-küy yaratmışdı.